Hörmətli dinləyicilər, mən Surxay Əqəmli bu şeirimi bütün şəhidlərimizə həsr edirəm. Qarabağ bizimdir, bizim olacaq. Bunu deyə-deyə aldı şəhidlər. Ucalda-ucalda üç rəngli bayraq tarixə adını saldı şəhidlər. Əl vurma qəlbimin dəymə yarasına, yenilməz düşmənin girdi arasına, Allaha and olsun qanı bahasına, qələbə zəfərini çaldı şəhidlər. Bunu deyəmirəm dilimdə sözdə, kədərli yaşlarım dayanmır gözdə, qəti unutmaram ürəyimizdə, əbədi yadigar qaldı şəhidlər. Ürək yanır od alovun qorunda. Surxay dözməz dərdi çoxdur onun da. Bu torpağın, bu vətənin yolunda. Dərindən xəyala daldı şəhidlər. Dərindən xəyala daldı şəhidlər. Neçə igidlərimiz, neçə cəhsurumuz şəhid olub qoydu can Qarabağda. Mənfur düşmənə meydan oxuyub almalıyıq qana qan Qarabağda. Bizi tanıyarsan ay oğraş yağı, çox dedik xoşluqla verin torpağı, Allahın izni ilə milli bayrağı tezişlə sancarıq xan Qarabağda. İgid yaradıbdı bizi yaradan, ordumuz düşməni silib aradan, İnşallah səsiniz gəlsin Şuşadan, edək böyük şöhrət Şan Qarabağda. Darmadağın oldu cavır kütləsi, Surxayın yazmağa gəldi həvəsi, Kəlbəcərdən gəlsin qələbə səsi, biz eşidək amma an Qarabağda, biz eşidək amma an Qarabağda.